Cənub qaz dəhlizinin sonuncu segmenti olan Trans-Adriatik qaz boru kəmərinin ötən gündən Avropaya nəqlinə başlaması ölkəmizin növbəti uğurudur. Tarixdə ilk dəfə Azərbaycan öz təbii qazını birbaşa boru xətləri vasitəsilə Avropa bazarına çıxarmaqla ölkəmizin güclü siyasi iradəsini ortaya qoydu. Bəs bu layihə Azərbaycan üçün hansı perspektivlər vəd edir? Ekspertlərin sözlərinə görə bunun həm iqtisadi, həm də siyasi uğurları var. Yəni bu cür transmilli layihələr Azərbaycanın təhlükəsizlik baxımından da qarantıdır. Çünki bəzən müxtəlif ölkələr Azərbaycandakı bu cür erməni təcavüzü, erməni işğallarına göz yumarkən iqtisadi bir vəziyyətlərinə təhlükəli olan bir vəziyyət olduğu zaman səsləri daha çox çıxır, daha gür çıxır. Bu Azərbaycan üçün düşünürəm ki, çox əhəmiyyətli bir gəlir qaynağı olur. Həm Türkiyə bazarı, həm maya dəyəri olaraq Azərbaycana daha ucuz başa gələn bir layihə oldu. İkincisi, bu layihə Azərbaycan büdcəsində çox əhəmiyyətli yer olan enerji gəlirlərinin, neft gəlirlərindən sonra təbii qaz gəlirlərinin artması bu prosesi daha da sürətləndirəcək. Burada həm Yunanistanın, həm İtaliyanın qaz bazarında bu rəqəm, yəni 10-12%-lik deyəlim ki, bazar payı artırıla bilər. Eyni zamanda Cənubi Avropa bəzi ölkələri, xüsusilə Albaniya, Makedoniya kimi ölkələr də yaxın vaxtlarda bu proyektə qoşulacaqdır. Dünyada təbii qazın ən çox idxal edildiyi Avropa bazarına birbaşa çıxış imkanı əldə edən Azərbaycan bununla da ixrac imkanlarını genişləndirəcək və ölkə iqtisadiyyatına əlavə dəyər qazandıracaq. Avropanın yeni mənbədən alternativ marşrut üzrə təbii qaz əldə etməklə öz enerji təhlükəsizliyini gücləndirməsinin fonunda köhnə qitə üçün Azərbaycanın əhəmiyyəti daha da artacaq. Ölkəyə investisiya axını çoxalacaq. Amma bu uğur Azərbaycan üçün o qədər də asan başa gəlmədi. Rəsmi Bakı çətinliklərə rəğmən Azərbaycanın güclü gələcəyini təmin edəcək nəhəng layihəni reallaşdırmağı bacardı. Bu layihə yenə böyük təzyiqlər vardı və bu təzyiqlər siyasi təzyiqlərdir, amma ekologiyadan gendirilərək xüsusilə İtaliyada yaşıllar hərəkatı və s. kimi bu layihənin çevrəyə, ekologiya ziyanı var deyə çox böyük təzyiqlər vardı. Həm Azərbaycanın, həm TANAP layihəsi, həm bu layihənin deyəlim, iştirakçıları, BP və digər ortaqlarının dəstəyi ilə demək olar ki, bu proses çox uğurla başa çatdı. Xatırladıq ki, 2020-ci il dekabrın 31-də Azərbaycan qazının Trans-Adriatik qaz kəməri ilə Avropaya tədarükü başlayıb. Hazırda ötürmə gücü 10 milyard kubmetr olan TAP-ın gələcəkdə ötürücülük gücü 20 milyard kubmetrə çatdırılacaq. İkinci mərhələyə 2021-ci ilin yay aylarında başlanıla bilər. Beləliklə, geridə qoyduğumuz ili zəfərlə başa vuran ölkəmiz iqtisadi sahədə də uğura imza atdı. Çünki Azərbaycan Avropanın daxil olduğu nəhəng regionda enerji xəritəsinin əsas açarı olan ölkəyə çevrildi.